Hörmətli izləyicilərimiz, sizə kanalımızda ödənişsiz reklam şəraiti yaradırıq. Videonun altında şərh yerində istənilən reklam xarakterli yazılarınızı paylaşa bilərsiniz. Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə həqiqətən düşmə mənzil təqdim edirəm. Bu mənzil kupçasına görə 112 kvadratdır. Kupçasına görə 112 kvadratdır. Ancaq bununla belə 1 kvadrat metri 758 manata satılır. Təcili olduğu üçün belə satılır. Təcili olduğu üçün. Və mənzil yerləşir Zabrat 2 qəsəbəsi, Məmmədli kəndi, Göy Qurşağı yaşayış kompleksində yerləşir. 16 mərtəbəli binanın 13-cü mərtəbəsidir. Kupçasında 112 kvadrat yazılıb. Tam təmirlidir. Təmir olunub 2 il bundan əvvəl heç kəs yaşamayıb. ...16'nın 13'ü, 112 kvadrat kupçaya görə. Əgər müqaviləyə baxsaydık, müqavilədə bəlkə də 130 kvadrat olur bu mənzil. O zaman bunun kvadrat metri 758 manata yox, ondan da ucuz gələr. Çünki hazırda, məsələn, kvadrat metrlə satırlar, belə deyək də, 112 kvadrat müqaviləyə əsasən satırlar kvadratı 1000 manata. Kupçada gəlir çıxır 100 kvadrat. Amma bizim mənzilimiz... Kupçasında 112 kvadratdır. Kvadrat metri də gəlir 758 manata. Çox əla qiymətdir. Kim alar, Allah xeyir versin. Yəni, hər deyəndə belə düşmə mənzil ələ düşmür. Elə bir dənə bunun koridoruna baxın, görün, nə boyda koridoru var. Mətbəxi, mətbəx mebelin görürsünüz. Necə iri mətbəxi var. Bu ölçülər haradasa 130-140 kvadratlıq mənzillərin ölçüləridir. Müqaviləyə əsasən olan mənzillərin ölçüləridir. Kombini görürsünüz, qaz sayqazını gördünüz oradan. Baxışını görürsünüz, gözəl mənzərə açılır. Demək, 112 kvadrat, 1 kvadratı 758 manata. Gəlir kvadrat, demək, mənzil 85.000 manata, kupçalı. Alqı-satqı birbaşa kupçası ilə olacaqdır. Çox gözəl və düşmə mənzildir. Hər kəsə tövsiyə edirəm. Kimin imkanı var, gəlsin, alsın. Ekranda əmlakçıların nömrəsini görürsünüz. Mənzil kimin xoşuna gəlsə, zəng eləsin, danışsın, gəlsin, mənzilimizə baxsın. Siz də evinizi, mülkünüzü satmaq istəsəniz, bizə müraciət edin. Hələlik bu qədər, sağ olun.